Bugündən karantină rejimi ilə bağlı bəzi məhdudiyyətlər aradan qaldırılıb. Nazirlər kabinetinin müvafiq qərarına əsasən 2021-ci il 10 iyun saat 00:00-dan etibarən eyni vaxtda ibadət üçün 50 nəfərdən çox olmamaqla dini ibadət yerlərinin, nəznindəki uşaq və digər əyləncə mərkəzlərinin, kinoteatrların fəaliyyəti istisna olmaqla, iri ticarət mərkəzlərinin, tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə tələbi olmadan idman və sağlamlıq bərpa obyektlərinin, çimərliklərin və onların ərazisində yerləşən hovuzların, su atraksiyonlarının İdman oyunu yerlərinin fəaliyyəti bərpa olunub.